olsun, hörmətli tamaşaçılar. Hamınızı salamlayırıq. İdman və media, düzdür, bir qədər fərqli vaxtda sizin görüşünüzə gəlir. Bunun da əsas səbəbi təbii ki, Türkiyə-İslandiya qarşılaşması ilə əlaqədar idi. Çünki elə bir neçə dəqiqə öncə İdman Azərbaycan İdman TV kanalında canlı yayımlanan Türkiyə-İslandiya qarşılaşması yekunlaşdı və İdman və media bu səbəbdən bir qədər gec görüşünüzə gəlir. Və təbii ki, biz operativ olaraq həm Türkiyə-İslandiya oyunundan danışacağıq. Çünki xoş bir xəbərdir. Qardaş ölkə komandası Avropa çempionatının Avro 2020-nin final mərhələsinə vəsiqə qazandı. Ən azından ikinci yeri özü üçün təmin etdi. Bu barədə də, bu oyun barədə də qısaca olaraq danışacağıq və eyni zamanda Azərbaycanda və dünyada baş verən idman hadisələrini, xüsusilə də idman mediasında önə çıxan xəbərləri müzakirə edəcəyik. Təbii ki, qonağımızla birlikdə. Verilişimizə daimi gələn bizim qonaqlarımızdan biri, tanınmış jurnalist Flow Press AS saytının baş redaktoru Elçin Cəlilov bugün bizimlə birlikdədir. Elçin, xoş gördük. Xoş gördük. Və elə ilk olaraq Türkiyə-İslandiya qarşılaşmasının son anlarını biz elə redaksiyamızda birlikdə izləyirdik. Çətin, təbii ki, məsuliyyətli bir qarşılaşma idi. Ən azından Türkiyə komandası heç-heçə də bəs edirdi, əvvəlcədən də bilinirdi. Bu baxımdan da bir qədər ehtiyatlı yanaşırdı Ayıldızlar bu oyuna. Ancaq elə biz studiyaya gələndə artıq son saniyələrdən sonra ki, biz xəbərlərə operativ süjet hazırlayırdıq. Son saniyələrdə belə gol imkanı oldu. Çünki bir əks hücum oldu. Hətta Türkiyə komandası qalib də gələ bilərdi. Ancaq eyni zamanda İslandiya komandasının yadındadırsa 83-cü dəqiqədə səhv etmirəmcə bir gol imkanı oldu ki, boş qapıdan top çıxarıldı. Melih Demiral boş qapıdan. Demək olar ki, Türkiyə millisini bəlkə də xilas etdi məğlubiyyətdən. Və nə deyə bilərdin ilkin təəssüratların? Təbrik eləmək olar, ancaq Türkiyə sevərlər, Türkiyə futbolunu izləyicilər bizdə çoxdur. Təbrik eləyirik. Nəzərə alsaq ki, 4 oyun da bizim Olimpiya stadionunda keçiriləcək. Bəlkə də elə Türkiyə millisinin hansısa oyunu bura düşsə, böyük bayram olar futbol sevərlər. Ajitar təbii ki, gözlənləndi. İslandiya Türkiyə üçün arzulanmaz rəqibidir. Baxmayaraq futbolda Türkiyə nisbətdə uğurları elə çox böyük deyil. Ona görə də bu oyun böyük həyəcanla gözlənilirdi. Elə gözlənildiyi kimi də oldu. Türkiyə çox çətinliklə, belə deyək ki, xal qazandı şimallılardan. Rəqib atletik futbola, sırf atletik futbola üstünlük verdiyi üçün texniki futbol oynayan bir komanda üçün bu həmişə şablonla götürsək çətinlik olur. Türkiyə də elə məhz bu istiqamətdə çətinlik çəkdi, amma lazım olanı qazana bildi. Yəni, xal lazım idi, onu da qazandı. İndi Andorraya təbii ki, daha rahat yollanacaqlar. Təbii, daha rahat yollanacaqlar. Təbii ki, futbolda ümumiyyətlə tam rahatlaşmaq da bağışlanmazdı, amma ola bilər birinci yer bəlkə də əldən verildi, çünki Fransa komandası ilə ən azından başa-baş mübarizə apardı və Fransa komandasını uduzmadı. Qalib gəldi. Bu xala görə Merih Demirala təşəkkür düşürəsində. Türkiyənin bugünkü komanda olaraq xilaskarı idi, bu obrazdaydı. Bəli, Türkiyə komandasını, Türkiyə millisini bir daha təbrik etmək lazımdır. Onlar Avro 2020-nin final mərhələsinə vəsiqə əldə etdilər və bu komanda da Avro 2020-nin Avropa çempionatının final mərhələsinə vəsiqə qazanan komandalar sırasında öz adını yazdırdı. Və keçək artıq bizim millimizə. Azərbaycan milli komandası Avro 2020-nin seçmə mərhələsində düzdür, bizim komanda hələ ki Avro 2020-yə vəsiqə qazanmadan söhbət gedə bilməz. Ancaq təbii ki, bizim komanda üçün bizim bildiyimiz üçün əsas məsələ seçmə mərhələnin son oyunlarını ən azından yaxşı əhval ruhiyyədə və ən azı bir qələbə ilə heç olmasa başa vurmaqdır və bunun üçün imkan var. Noyabrın 16-sında seçmə komandamız doğma meydanda Baxdil Aranda US komandası ilə qarşılaşacaq və bu oyunun hazırlıqları hal-hazırda davam edir və milli komanda da əslində zədəli futbolçular var, Mahir Əmrəlinin oynamacağı bilinir və bir dəyişiklik də müəyyən qədər maraqlı bir səbəbdən olub. Hal-hazırda AFFA-nın rəsmi saytının xəbərini də ekranlarınıza gətiririk. Edi İsrafilovun milliyə dəvət olunması ilə bağlı prosedura uyğun qaydada Albacete klubuna göndərilmiş müraciət məktubu ilə bağlı texniki problem yarandığı üçün Edi İsrafilov UEFA-lə oyunda iştirak edə bilməyəcək, ancaq noyabrın 17-sindən etibarən milli komandanın düşərgəsinə qoşula biləcək. Bu isə o deməkdir ki, Edi İsrafilov həmin o texniki problem səbəbindən UEFA-lə oyunda olmayacaq və Slovakiya ilə qarşılaşmada millimizə kömək edə biləcək. Bax, belə bir dəyişiklik də var. Mahir Əmrəli də zədəlidir və Azərbaycan UEFA oyunu ilkin
olaraq fikrini bilmək istərdim. Bu oyunda millimizdən çoxları nəhayət ki, qələbə gözləyir. Şanslar necədir, nə qədərdir? Şansı... Uels üzərində, Uelsin ki, hansı ki, hal-hazırda 3 komanda orada seçmə və yəni final mərhələsində çıxmaq üçün mübarizə aparır və çox yaxşı şansları var. Belə bir Uels yığmasına qarşı, Bakıya o çox iddialı gələcək Uels yığmasına qarşı bizim şanslarımız necədir? Çətin olacaq təbii ki. Şans məsələsindən biz danışsaq, o 3 komandadan danışmalıyıq. Azərbaycanın şanslarını... Yox, bu qələbə şansından söhbət gedir təbii ki. Yəni, açığı gözləmirəm qələbəni. Olsa bu mənim üçün utopiya olardı. Çünki rəqibin heyətində kifayət qədər güclü futbolçular var və burada Bale adı elə bəsdi bizim komandaya müqayisə üçün. Elə əvəz etmədən Watson girmişdi və orada həll-edici rol oynamışdı. Biz xalı əldən vermişdik səfərdəki oyunda. Amma ümumilikdə götürsək... Çoxlar da məhz bu oyuna ümid edərək belə fikirləşir. Oradakı oyuna müqayisə eləsək, bəlkə burada xal götürmək olar. Qələbə yalnız o halda ola bilər ki, biz Wales'in atletik futbolu, necə ki, İslandiya Türkiyə qarşı tətbiq elədiyi futbol, yəni şimal ölkələri əslində o futbolu oynayırlar. Fiziki cəhətdən çox hazırlıqlı olurlar və atletik sürət təklif edirlər, ona dözmək var. Əgər bizim komanda ona əks taktikanı doğru qura bilsə, mən elə bilirəm ki, yəni hətta qələbədən də danışa bilərik. Amma bu müqayisələr bəndlərində ən sonuncu yerdə duran bənddir. Biz əsas... Fikrimiz yönəltməliyik ki, bu rəqibdən xal götürək. Xal götürmək də daha çox psixoloji hazırlığımız, beyin olaraq ona hazırlanmalıyıq ki, heç-heçə bu bizim üçün artıq, belə deyək, necə deyək, bu qrupda bir təsəllü kimi adımıza yazdıra bilərik. Amma qələbə olarsa, bu adını çəkdiyimiz Bale-in komandasını məğlub eləmiş olmuş oluruq və bununla yalnız biz qrupdakı uğursuzluq, yəni arzuladığımız halları toplamamağı unutmaq kimi bir lüks əldə etmiş olaraq başqa cür. Bir də təcrübə əldə etmiş olaraq bu komanda. Nəyə görə təcrübə edirəm? Çünki bu heyət ilk dəfə son 10 ildə, 15 ildə bu qədər heyətimiz gəncləşməyə doğru getməkdədir. Orta yaş həddini götürsə əslində yuxarıdır, amma aşağı yaş qruplarından gəlmələr artır və mən deyərdim ki, bu haqda təhlili yazımızda var idi. İlk dəfədir ki, milli üçün, millinin yaxın 3-5 ili üçün bu qədər potensialda oyuncu kütləsi var yəni. Belə deyək ki, U21-ə nəzər yetirsək, U19-a nəzər yetirsək, burada kifayət qədər hazırlıqlı futbolçular var ki, bunlar asta-asta milliyə dəvət olunsa, biz nəticələri kənara qoyub sırf o futbolçuları millidə oynamasına üstünlük versək, mənə elə gəlir ki, o necə ki, vaxt ikən Qarabağ klub olaraq yerli futbolçularla səbirlədi və onlar birlikdə oynadılar və uğur gəldi, nəticə gəldi axır ki, mənə elə bilirəm, ona oxşar bir strategiyanı millidə tətbiq eləməlidir. Çünki doğrudan da bir dövrlərin akademiyası olan Bakı, Xəzər Lənkəran, elə hazırda davam edən Qəbələdir vaxt ikən Interdə. O akademiyalarda yetişmiş futbolçular hazırda elə bil tam hazır məhsuldur. O məhsulları əldən buraxmaq olmaz. Onun üçün də mən elə biləm ki, millini ilk dəfə sözün yaxşı mənasında təcrübə poligonuna, ekspromt poligonuna çevirmək olar. Və elə ümumiyyətlə, bu seçmə mərhələdə bir tendensiya yaranıb. Əvvəllər biz nədənsə öz meydanımızda yaxşı oynayırdı, doğma meydan komandası. Amma bu seçmə mərhələdə nədənsə fikir verimsəniz, biz səfərdə daha yaxşı oynayırıq. Çünki Xorvatiya ilə oyunda biz 1-0 hesabı ilə öndə ola-ola, ancaq yalnız son dəqiqələrdə biz qələbəni əldən verdik. Elə Uels yığması ilə oyunu da bir qədər öncə sən qeyd etdin. Bu mənə elə ki, psixoloji amildir. Hətta fikir versək, biraz diqqətən incələsək, bizim klublarımızda da bu tendensiya var. Fikir versək, Qarabağ əsas nəticələrini səfərdə götürüb, ondan başqa digər klublarımızın nəticəsində elə keçən ilə o birində baxsaq, sanki səfərdə daha rahat oynayırlar. Bu, mənə elə gəlir ki, psixoloji məqamdır, çünki yerli publika önündə daha məsuliyyətli olurlar və publikanın elə bil çox gözləməsi futbolçuları, komandanı daha həyəcanlı mı eləyir, daha konsentrasiyanı həddindən artıq eləyib, yəni obrazı isə yandırırmı komandanı deyək, bu və digər səbəblərdən evdə nəticə baxımdan daha arzulanan bir şeylər olmur. Amma səfərdə həm milli komanda doğru gedirsə, Xorvatiya kimi bir komanda ilə ikinci sən ortalarına qədər əməli başlayan bir inam yaramışdı ki, deyəsən, xal gələcək. Macarstana səfərdəki oyunda ilə mən də orada səfərdə idim və izləyirdim komanda daxili auranı, ümumiyyətlə həmin oyunu hakim müdaxiləsi olmasaydı, biz oradan xal gətirəcəkdik, səhv qərarı olmasaydı və komanda həm də yaxşı da oynamışdı orada. Yəni, nəzərə alsaq ki, Macaristan son 15 ilin ən yaxşı komandası hazır ki komandadır. Son 3-4 ilin sabit oynayan heyəti ən yaxşı komandasıdır son 15 ilin. Bu komandaya qarşı bizim millinin səfərdəki oyunu çox uğurlu alınmışdı, yaxşı alınmışdı. Yəni, şəxsən mənim xoşuma gəlmişdi. Bu baş məşqçinin Yurçeviçin futbol fəlsəfəsi də xoşa gələndi. Amma neynəsək də biz istədiyimiz nəticəni qazana bilməliyik də. Bu bir acı həqiqətdir.
bunu etiraf etməliyik. Bizim atacağımız addımlar əsas az əvvəl qeyd elədiyim gələcəyə hesablanmalı. Gənc futbolçulara daha çox şans verməkdir. Yəni bunu həmişə demişik biz. Yəni bu fikir həmişə mütəxəssislər tərəfindən səslənib, amma ilk dəfə mənə gəlir ki, bunun üçün həm də bazis var. Bu bazisi açılışmaq lazımdır. Və elə milli komanda mövzusuna toxunarkən qeyd edək ki, bu gün U21 yığmamız növbəti oyununu keçirib Avropa çempionatının seçmə mərhələsində və komandamız belə deyək Liechtenstein yığmasından revanş alıb. Yadınızdadırsa səfərdə biz 1-0 hesabı ilə məğlub olmuşduq. Bugün milli komandamız öz meydanında Sumqayıtda Capital Bank Arenada 1-0 hesabı ilə qalib gəlib cırtdan ölkənin komandasına və xalını 6-ya çatdırıb hal-hazırda 4-cü pillədədir. Milli komandalar mövzusunu yekunlaşdırırıq. Mövzularımız həddindən artıq çoxdur. Azərbaycan çempionatı haqqında danışacağıq. Azərbaycan çempionatında 11-ci tur ötən həftə sonu yekunlaşdı və Qarabağ yenidən xalatikisi ilə üzləşdi. Öz meydanında Zire ilə eşəçə etdi 1-1. Neftçi komandasının isə xüsusilə Keçiləyə məğlubiyyətini qeyd etmək lazımdır. Yəni liderlər hər ikisi belə deyək itki ilə üzləşdi. Qarabağ bir xalla yəni yekunlaşdırdı. Yalnız öz oyununu Neftçi isə Keçiləyə məğlub oldu. Bunu müəyyən qədər sensasiya adlandırmaq da olar, ancaq hər halda Keçilənin də zəhmətini qeyd etmək lazımdır. Hal-hazırda ikinci yerdədir komanda. Bu mövsümdə geridə qalan turda üçlükdən aşağı düşməyib bu komanda. İkinci-üçüncü yerlərdə olub. Tərlan Əhmədovun belə deyək ki, yəni dəst xətti hiss olunur, əməyin nəticəsi ortadadır. Belə deyək ki, var gücünlə çalışır bu komanda. Həm də rəhbərlik olaraq da ötən illərə nisbətən bu il çox radikal islahatlar elədilər. Yəni, yay fasiləsində yadımıza salsaq, ən çox heyətdən futbolçu göndərən komanda məhz Keçilə idi. Yəni, sanki silib yenidən bir komanda qurdular və nə yaxşı ki, nəticə uğurlu olur. Əsas məsələ bunu qışa qədər daşımaqdır. Görək hələ yay toplanışında hansı yükləmə verilib, bu komanda bunu qışa qədər tab gətirə bilərmi? Çünki Sabahilin ilk 4 turda gəlib 2-3-liyə düşməsi və hətta ikinci yerə qədər qalxması bu verilişdə elə biz müzakirə edərkən demişdik ki, mənə elə gəlir ki, Səbail bunu davam etdirə bilməyəcək, çünki potensial ora qədər deyil. Amma Keçilədə də həmçinin heyət baxımından kasadlıq var, amma Keçilə hər əki davam edə bilir. Bu, həm komandanın həddindən artıq istəkli olmasından, çünki rəhbərlik bu dəfə bu il daha sıx kontaktadır, komanda ilə daha çox canfəşanlıq eləyir, daha ödənişli futbolçular çağırılıb ötən illərə nisbətən də Məşqçi də daha təcrübəlidir. Azərbaycan futboluna yaxşı bələd bir mütəxəssisdir. Mən gözləyirəm ki, Keçilə bu il Avrokuboklara düşə biləcək. Həm də qışda əgər heyəti daha da genişləndirə bilsə, yəni o ki, hesab edirsən ki, bu potensial var. Bəli, yəni qışdan sonra mütləqdir ki, Sabah baxmayaraq aşağılardadır. Turnir cədvəli baxımından Sabah qalxacaq, irəliləyəcək. Qəbələ müəyyən bir sürət götürüb. Bax, bu iki komandanın zirə də kifayət qədər güclənməyi gözlənilir və yaxşı da yeni məşqçinə mənə gəlir ki, artıq sıralayacaq hallarını. Bax, bu 2-3 rəqibə qarşı mübarizədə üçlüyü tərk eləməmək üçün Keçilə də heyətini gücləndirməlidir. Çünki adını çəkdiyim rəqiblərin nisbətdə heyəti ən kasad, yəni belə deyək ki, kimsə zədələnsə, ehtiyac komanda. Tərlan Əhmədov özü də bu barədə bildirib ki, ən kasad heyət onlardadır. Bu oyunçuları əvəzləmək üçün çox vaxt o hətta dua edir ki, həmin futbolçular zədələnməsin. Azərbaycan Kuboku ilə davam edirik. Dünən futbolçular Azərbaycan Kubokunun püşkü atıldı. Və nəticədə ilk mərhələdə təsnifat mərhələsində qarşılaşacaq rəqiblər müəyyən olundu. Hal-hazırda püşkətmadan da kadrlar ekranlarınıza gəlir. Əslində buna Azərbaycan Kuboku adı vermək də bir qədər çətindir. Çünki son illər doğrudan da Kubok yarışının əvvəlki belə deyək ki, gərginliyi, əvvəlki ajiyataşı qalmayıb, təəssüflər olsun ki, birinci divizyondan komandalar azdır, cəmi 4 komanda iştirak edib və çempionatımızdır ki, komandaların da sayı az olduğu üçün hal-hazırda ekranlara da gəlir. Sabah Ağsu, Zirə, Qaradağ, Lökbatan, Sumqayıt, Zakatala və Keçilə Kəpəz oyunları keçiriləcək. İlk oyunlar dekabrın 4-də və bir oyunluq sistemlə olacaq. Daha sonra isə 4-də bir final qarşılaşmasının oyunları dekabrın 15-i, 16-sı və 19-u, 20-sində keçiriləcək. Sabah Ağsu görüşünün qalibi Qəbələ ilə, Zirə Qaradağ Lökbatan görüşünün qalibi Səbay ilə, Sumqayıt Zakatala görüşünün qalibi Neftçi ilə, Keçilə Kəpəz oyununun qalibi isə Qarabağla qarşılaşacaq. Bir növ belə deyək də, Kubokun əsas gərginliyi məhz 4-də bir finaldan başlayır desə, yəqin ki, yanılmaram. Sadəcə klaslandırma elədir ki, burada Qarabağla Neftçi, yəni əsas bizim favorit komandalarımız finala qədər gedə bilməz. Çünki o finala qədərki yollarda kəsişirlər onlar. Bu populyar rəqiblər, populyar komandalar bir-birini
eləyəcəklər və finalda mütləq halda bir ad daha qeyri-populyar olacaq. Bunun nəyə hesablandığını bilmirəm. Yəni, PFL bu haqda hər hansı açıqlama olmayıb, təəssüf ki, bu haqda sual da olmadı. Hər halda araşdıracaq, amma bu son 2-3 ildə bu tendensiya davam eləməkdədir. Sanki elə bir PFL bir süni nəfəs vermək istəyir qeyri-populyar komandalara ki, bəlkə kubokda qalib olub. Yəni, istəyirlər ki, bu Neftçi Qarabağ ümumiyyətlə hegemonluğunu müəyyən qədər kubokdan götürsünlər. Bəli, bəli. Yəni, belə gücünüz çoxdursa çempionatdan onsuz da gedirsiniz Avropaya, bir də sürpriz kimsə kubokdan geçsin deyə bir yanaşmadı mənimlə gəlir. Bu da obrazlı desək, çempionatdakı komanda sayının heç olmasa azalmamasına atılan acizanə addımlardan biridir və təəssüf ki, bu belədir. Bəli, beləliklə, Azərbaycan Kubokunun püşkətməsi haqqında da danışdıq. Keçilik klublarımız haqqında xəbərlərə. Dino Endlovu vaxtı ilə Qarabağın heyətində özünü ən yaxşı tərəfdən göstərən legionerlərdən biri idi və bu həftə futbolçunun Twitterində Qarabağa aid bir şəkli paylaşması, orada bir paylaşım olmuşdu, o özü paylaşmışdı bunu, haradasan ay Dino Endlovu. Yəni, bir növ belə təəssürat oyatdı ki, güya Dino Endlovu Qarabağa qayıda bilər, Qarabağa qayıtmaq istəyir. Bax, bu barədə xəbər elə Sportal As saytında da yerləşdirilib, Endlovunun Qarabağdakı kadrlarını da, Qarabağda vaxtı ilə vurduğu qolları, Qarabağa göstərdiyi oyun haqqında kadrlar da hal-hazırda izləyirsiniz. Ümumiyyətlə, münasibətin necədir? Dino Endlovu vaxtı ilə, mən səhv eləmirəm, bu yaxınlarda özü belə bir açıqlama vermişdi ki, mən Qarabağda qalmaq istəyirdim. Sadəcə olaraq, artıq klub qərar vermişdi ki, məni satsın. Ona görə də mən də onların qərarına hörmətlə yanaşdım. Klubun da qərarına hörmətlə yanaşmaq lazımdır. Çünki həmin ərəfələrdə həddindən artıq mətbuat olaraq çox maraqlandıq. Qarabağa nadir halda belə uğurlu hücumçu gəlir. Hətta Qarabağa Çempionlar Liqasının qrupuna daşıyan bir futbolçudur, yadınızdadırsa. Onun zəhməti idi, Kopenhagena vurulan qol və s. Və hamı etiraf edirdi ki, indiyə kimi gələn hücumçuların içində ən çox məhsuldar məsələn Blovudur. Ona görə də o tərk eləyərkən Qarabağı çox araşdırdıq. Məlum oldu ki, orada sırf maliyyə məsələləridir. Çünki Lovaya gəldiyi qiymətin bir xeyli faiz yüksəyində... Səhv etməmizə 700 min avro civarında qiymətləndirilirdi. Biraz da çox, yəni Çinlə getmək üçün. Qarabağın o məbləği ona verməməsi klub olaraq doğru addım atdığını o vaxtı biz düşünürdük. Çünki o qiymətdə... Burada Qarabağın qazancından da söhbət edir. Həm qazancı filan da qoyaq qırağa. Və iç klubdur ki, xaricə bir futbolçu satıb belə böyük məbləğə. O ödənişdə bir futbolçunu əlində saxlayırsan, amma Azərbaycan çempionatı birdən qrup mərhələsini tərk eləməzsən nə olacaq, əlavə məsrəfə düşürsən. Həçən ki, imkanlar əməli başda açılır və sən hər mövqədən Lovu kimi, yəni orta xət və müdafiədə də Lovu kimi yüksək keyfiyyətli futbolçu alacaqsansa, məncə elə də bir konsept yanaşma tətbiq eləmək olar, amma sırf bir futbolçuya o qədər ödəniş edib saxlamaq, amma digər mövqələrdə zəifləmiş nahiyyələri gücləndirməmək ki, buna imkanın da çatmaması bu anormal olardı. Ona görə də klubun həmin vaxtda atdığı addım mən məntiqli hesab eləmişdim. Amma geri dönən futbolçular tendensiyası da var Qarabağda. Reynaldo uğursuz olmuşdu, digər bir neçə adda sadala bilərik. Yəni, nisbətən Richarddan başqa bu mənada uğurlu ad biz çəkə bilmərik. Yəni, düzdür, Reynaldo zədə və digər səbəblər də olmuşdu orada. İndi Pedronun da geri qayıtması söhbət mövzusudur və Lovunun da. Amma bilirsiniz, nə qədər uğursuz olsa da geri dönənlər. Məncə, Lovunun ölüsü Geyənin dirisindən daha yaxşı olardı. Bu da çox maraqlı fikirdir doğrudan da. Geyədən xüsusilə narazıdırlar. Ancaq son zirəli oyunda gözəl də qol vurmuşdur. Çox da emosional. Riski ki, Azərbaycan çempionatında fərqlənə bilir, ancaq beynəlxalq oyunlarda bir qədər özünü yaxşı tərəfdən göstərir. Çox da emosional qeyd elədi. Sən qurban-qurban, nadir hallarda olur futbolçu qol vursun və qurban-qurbanından o sevinci qeyd eləsin. Yəqin ki, o təşəkkür edir. Yəni, ona da bir lazım idi. Təşəkkür edir. Bu tənqidlərdən sonra bu qol lazım idi ki, bəlkə özünə gəlsin. Əlbəttə, əlbəttə. Yəni, yəqin ki, təşəkkür edir ki, bu qədər tənqiddən sonra mənə heyətdə etimad göstərirsən. Ümumiyyətlə, Qurbanovda elə futbolçulara jest var. Yəni, Mahiri götür, Geyənin özünü. Düzdür, Mahir çempionatın bombardirlərindəndir. Amma Geyə klası olan futbolçudur, məktəb hiss olunur bu adamda. Vaxtı ilə Türkiyə çempionatında, hətta belə oynamış bir futbolçudur. Sadəcə hazırlıq o səviyyədir. Məsələn, Qarabağın bazasını həmişə görürdük ki, Ansiya qol idi, o vaxtı ilə Teli idi. Bu adamlar məşqdən sonra uzun müddət əlavə məşq edirdilər, amma qeydə o görünmür. Yəni, öz-özünə çalışmalıdır. Ağır çəkidən bir qədər, artıq çəkidən əziyyət çəkir. Qarabağla ilə davam edirik. Qarabağda yenə növbəti ciddi itki var. Mahir Əmdəlinin zədəli olduğunu bilirsiniz yəqin ki. Və Dani Quintana da Kiprin Apoel klubu ilə oyunda zədələnmişdi. Hal-hazırda xəbər ekranlarınıza gəlir. Və 32 yaşlı futbolçunun ən azı 3 həftə yaşıl meydanlardan kənarda qalacağı deyilir. Bu o deməkdir ki, noyabrın 29-u İspaniyada Sevilla qarşı keçiriləcək
oyuna da yetişməmək ehtimalı var. Qarabağa gələndən mən onu düzəməli 2-3 ay oynadığını görmədim. Çox keyfiyyətli futbolçudur. Zədiyə milli futbolçudur, təəssüflər olsun. Heyf. Yəni, oradakı oyunu talini həll eləyə biləcək futbolçudur. Çox da ciddi bir itkidir əslində. Çox, çox. Yəni, Qarabağın demək olar 50% itkisi oldu oradakı, onun o zədənin meydandan çıxması. Yəni, oyunun sınma nöqtəsi məhz Quintana'nın meydandan çıxmasıydı. Çox təəssüf. Çünki demək olar ki, Azov üçün zədəli olması, Jaime Romero'nun zədədən sonra hələ tam hazır olmaması, Qurbanov əlindəki materialların ən optimal variantını fikirləşmişdi, tətbiq eləmişdi və oradan istənilən bir kiçicik bir sıçrayış, arzulama sıçrayış komandanın bütün sistemini domino daşı kimi məhv edici. Elə Dino'nun da... Nəzərə alsaq ki, o ehtiyat qüvvət o qədər zəngindir. Yəni, bu futbolçuda əvəzləyəcək oyundan dərhal sonra oyuncu sahib demək olar ki, yoxdur. Də Qarabağda sanki qolların girməməsi, rəqib qapıya girməməsi ayrıca bir dərddir. Bu, heyət baxımından da təsəvvür edən Azobus kimi bir futbolçu yoxdur. Romero zədədən qayıdıb və bir ay ərzində, bir aydan da az müddətdir. Mümkün deyil ki, o optimal formanı bərpa eləsin. Buradan da Quintana zədənənib çıxır. Artıq, yəni, belə deyək ki, komanda yarı canını itirmiş olur da. Belə bir vəziyyətdə sən ən yüksək emosional tonda olan Apoel-a qarşı nə edə bilərsən? Bu mənada komandanı çox yaxşı başa düşür əslində. Neftçi ilə bağlı bir xəbərimiz var, dərhal ekranlara gətirək. Neftçidə Keşli ilə oyunda əlbəttə ki, əsəblər tarıma çəkilmişdir. Ələ xüsus da komandanın futbolçularından biri Rəhman Hacıyevin qarşılaşmanın 61-ci dəqiqəsində əvəzlənməsindən sonra baş məşqçinin qərarına etiraz etməsi, hətta oyundan çıxarkən əlindəki formasını yerə çırpması diqqətlərdən yayınmayıb və bax, belə bir xəbər, yəni futbolçu ilə baş məşqçi arasında narazılığa gətirib çıxar. Axır vaxtlar Avropa meydanlarında belə hallar çox yaşanır. Rəhman yəqin Avropada nümunə götür deyəndə... Ronaldo ilə bağlı yeri gəlmişim. Proqramda da var. Rəhman, çox bəyəndiyim futbolçulardandır. İdmançıya çox arzulanan elastikliyi var. Yəni, orta xətt üçün... Son vaxtlar da əslində Bordinin çox güvəndiyi oyunculardan biridir. Meydandan əslində futbolçunun hirslənməsini biz başa düşməliyik. Bunu iki tərəfdən baxırıq. Məhkciyə eytinasız, necə deyirlər, kobud rəftar və yaxud agresiv rəftar. Həmin oyunda o emosional oyunun da nəticəsini qeydə almaq lazımdır. Futbolçunun istəkli olması məqamın da burada vardır. Yəni, həddindən artıq istəklisən, sən meydandan çıxanda ola bilər ki, hirslənirsən ki, yəni, hər şeyə hazır idim, döyüşə hazıram, niyə mən meydandan çıxarılıram, deyə əslində futbolçunun burada alqışlamaq da olar. O, aşırı dərəcədə istəyə görə. Hansı futbolçu, yəni, belə deyək ki, caşub daşımayan bir futbolçu olsa, əvəzlənməsi ona o qədər təsir eləməz, lap yaxşı. Təbii, razı. Əvəzləndim. Amma belə istəkli olmasa, əslində, müsbət tərəfdən də baxmaq olar futbolçunun bu məqamına. Ümumiyyətlə, Rəhman üzərində çalışdı. Mənə elə gəlir ki, millidə də heyətə öz yerini tapa biləcək futbolçudur. Bakının akademiyasının getirməsidir. Bakının azı sürətlidir, texnikalıdır. Çox düzgün qeyd etdin ki, Künəbədə çalışmaq lazımdır. Yəni, öz üzərində çalışsa... Əgər öz atletik formasını qoruyub saxlaya bilsə, 90 dəqiqə meydanda... O ki, qaldı formanın yerə çıxmağı, mənə elə gəlir ki, bunu o qədər də qabartmağa düzdür. Hər bir klubun forması... Yəni, hər bir klubun şərəfi ilk növbədə birinci yerdə də ən üst səviyyədə də ancaq bütün dünyada olur. Dünyada forması o mənada yerə çırpılmayan komanda qalmayıb. Ona görə onu klişə kimi qəbul edəməyə, Rəhmanın başa düşməyə çalışırıq. Həmin oyunun apalasını da nəzərə almaq lazım. 100%. Yəni, əsas məsələ də mənə elə gəlir ki, elə orada gizlədir. Psixoloji cəhətdən futbolçunu da başa düşmək lazımdır. Və keçirik Səbail ilə bağlı xəbərə. Səbailin son turda Qəbələyə səfərdə 0-3 hesabı ilə məğlubiyyəti bir qədər diqqət çəkən oldu. Çünki Səbail buna qədər çox yaxşı bir qrafik ilə gedirdi. Son oyunlarda sadəcə olaraq bir qədər uğursuzluğu var və Qəbələyə doğrudan da 3-0 hesablı məğlubiyyət bir qədər diqqətləri çəkdi. Bundan sonra Aftan Dilaciyevə yenə də hər mətbuat konferansında demək olar ki, soruşulur. İstifa barədə düşünürsünüzmü? Sanki jurnalistlər özləri Aftan Dilaciyev istifaya göndərməsinlər vaxtından əvvəl. Və bu sual yenə də soruşulub, cavab belə olub. Bu haqda düşünmürəm. Müqaviləm davam edir. Fikrinizə hörmətlə yanaşıram, amma mənə elə gəlir ki, siz Səbaildən çox şey gözləyirsiniz. Buyur ki, Səbail o gücdə deyil. Hazırda 4-cü yerdəyik. Mənə elə gəlir ki, hazır ki, duruma görə pis deyil. Mənə elə gəlir ki, jurnalistlər həmişə Aftan Dilaciyevin bu istifasını nəyə gündəmə gətirir? Çünki Aftan Dilaciyev həqiqətləri deyir.
Bir növdə bu həqiqətlər bir tərəfdən də rəhbərliyə ünvanlanır. Çünki birdən-birə büdcə azaldıldı, legionerlər hamısı göndərildi və buna görə də jurnalist elə hesab edir ki, belə bir məşqçinin Azərbaycanda belə bir psixologiya var da, rəhbərliyin qərarına qarşı gedən məşqçi adətən göndərilir. Yə, belə bir buna görə jurnalistlər Avtandil Hacıyevə bu sualı ünvanlayırlar. Səmimidir, hər bir suala cavab verir və deyək ki, görürlər ki, həddindən artıq material səmimidir. Verir, ona görə də hər dəfə o suallar verir. Amma mən subyektiv fikrimə görə heç vaxt o sualı ona vermərəm. Çünki məşqçini yaxşı başa düşürəm. Onun əlindəki material, onun əlindəki belə deyək ki, qüvvə o nəticə hələ maksimumdur onun üçün. Ümumiyyətlə, hələ ilk 4 turda yoxsa 5 turda, 3-lükdə olanda mənim belə bir sualım olmuşdu ki, bu sizi utopiya kimi gəlmir ki, təbəssümlə qarşılamışdı o sualı, çünki doğrudan da utopik idi. Və özü də bildirmişdi ki, bunu əldə saxlamaq çətin olacaq. Bəlli məsələdir ki, yayda Avrokuboklarda o hazırlıq planını elə qurmuşdu ki, həmin fiziki yükləməyə görə ilk turlar elə tip komandalar adətən uğurlu çıxış edirlər, çünki maksimal, optimal formada olurlar. O formanı qoruyub saxlamaq çətin olur da. Çünki 4, 5, 6, 7-ci tura qədər o davam edir, ondan sonra eniş başlamalıdır mütləq aldı. İndi əsas məsələ qalır ki, yeni xəbərlər budur ki, Səbayılda belə deyək ki, klub olaraq daxili abhavanın qarışıq olması müzakirə eləyi, daxildə bu müzakirə gedir əsas və çalışırlar ki, o problemləri həll eləsinlər. Və bu arzulanandır. Çünki bu klubun yanaşması nə qədər xaotik olsa da, və mənə elə gəlir ki, akademiya baxımından paytaxtdan uğurlu yanaşma eləyən klublardan biridir. Yəni, təşəbbüs çox, mən belə deyək, istəklidir. Avtandil Hacıyevə gəlincə bir çox söhbətim olub ondan. Qara dinməz və sakit bir insan təsiri bağışlasa kənardan, amma söhbət, səmimi söhbət eləyəndə görürsən ki, həddindən artıq futbol savadı və digər sahələrdəki marağı böyük olan mütəxəssisdir. Analitik qabiliyyətini çox bəyənirəm. Mən elə bilirəm ki, Azərbaycanın top 3-ünə daxil edə biləcəyimiz gənc məşqçilərdən biridir. Mən onun həm hadisələri təhlilinə, proqnozlarına çox böyük hörmətim var. İstəməzdim ki, bizdə belə bir şey var da, bax, Samir Əliyevi onun üstündə itirdik. O da Səbayildə baş məşqçiydi və onun da təhlil qabiliyyətini çox bəyənirdim. Rəqibi oxuma, həm də özünün bir futbolçu kimi təcrübələri və s. Elə bir gənc məşqçi yetişməkdəykən, müəyyən bir mərtəbəyə qalxmaqdaykən birdən-birə istifa və yaddan çıxır. O məşqçi itirilir. Ona görə o mənada biraz çəkirəm. Belə məşqçiləri qazanmalıyıq. Ehtiyat edirəm, bəli, yəni Avtandil o mənada itə bilər deyə. Mən istəməzdim ki, arzulamazdım ki, belə bir gələcəyi olan bir adı biz itirək. Var gənc məşqçilərimiz çoxdur, amma onların içində potensialları çox azdır. Yəni 4-5 nəfər var ki, mən elə bilirəm ki, klublar seçim edərkən çox həssas yanaşmalıdır. Bu məşqçilərə üstünlük versələr, itirməzlər. Və elə Səbailə növbəti turda daha da çətin olacaq. Çünki Qəbələdə iki futbolçusu cəzalı duruma düşüb. Bunlardan biri xüsusilə qeyd olunmasıdır. Ağabala Ramazanov. Ağabalı ilə bağlı başqa bir xəbərimiz də olacaq. Səbail ümumiyyətlə bu futbolçunu itirə bilər. Çünki xaricdən təklif var. Və digəri də Əli Sadıxovdur. Əlbəttə ki, Ağabala Ramazanov daha ciddi itkili, sabahla qarşılaşmada olmayacaq meydanda. Xatırlayırsanız, bir dəfə biz burada verilişdik, Ağabalanın açıqlamasını oxumuşduq ki, tələsmirəm, mən Avropadan təklifi gözləyirəm. Deyəsən, Avropadan təklif gəlməyib deyə, ya da arzulanan təklif gəlməyib deyə, asta-asta yəni, küvürdə getməyib. Elə dərhal, elə xahiş edək, rejissorumuz elə həmin xəbəri bizə təqdim etsin. Çünki elə Ağabaladan söhbət düşmüşkən, elə onunla da davam edək, elə növbədə məhsus bu xəbərdir, bəli. Al-hazırda ekranlarınıza gəlir. Ağabala Ramazanov Küvet klubunun bir addımlığındadır xəbərin adı, Sport Al-hazırın xəbəri. Bildirilir ki, Ağabalaya çox ciddi təklif var hal-hazırda Küvetin komandasından, Ərəbi klubundan. 26 yaşlı forvardı transferdə israrlıdır Küvetlilər və qışda Səbailə rəsmi təklif ediləcək. Ağabalanın qarşısında isə yaxşı müqavilə şərtləri qoyulacaq. Bəli, burada elə məqam var ki, bəzən futbolçu çox güclü maliyyə şərtləri olursa və ələ xüsusda Səbailə yaxşı təklif gəlsə, transfer təklifi, mənə elə gəlir ki, 100 min, 200 min və yaxud da daha artıq avro Səbail bundan imtina edə bilmir. Çünki çox yaxşı məbləğdir. Ən azından bu Səbailədə bir 4-5, hətta 5-6 futbolçunun bir mövsümlük məvacilini ödəyə bilər. Belə deyək də, işin maddi tərəfini düşünsək, tutalım deyək ki, 200 euro səsləndirdiyin rəqəmlərdən birini incələsək, transfer baş tutarsa Səbail həmin qiymətə Balkan bazarından 2 futbolçu da götürə bilər. Bəli. Bu işin bu tərəfi, amma digər tərəfi biz... Hələ mən maaşlarının ödənilməsindən danışdım, sən birbaşı legioner transferinə keçdin, bu da olar təbii ki, bu da variant. Amma məsələn digər tərəfi budur ki, bütün klublar ona görə var ki, milli komandalar yaxşı olsun. Yəni, hər ölkədə klubu ona görə yaradırlar. Səbail də o mənada yaradılmışdı ki, bizim milli üçün futbolçuların formada
qalmasına və futbolçu yetişdirilməsinə. Fəlsəfə bu idi. Yəqin Ağabala özü gedmək istəyirsə, həm də düşünməlidir ki, o milliyə Macarıstandakı oyunda meydanda start heyətində idi və özü də düşünməlidir ki, millinin gələcəyi deyərkən düşündüyümüz adlardan biri də, yəni 10-15 ad varsa biri də mütləq Ağabaladır. Ona görə də o özü də bu məsuliyyəti dərk eləməlidir. Küveyt, çünki keçən ay açıqlaması bu idi ki, Küveytdən təklif olsa da, yəni Ərəb ölkələrindən ümumiyyətlə deyil ki, təklif olsa da mən Avropanı düşünürəm. Mən elə gəlir ki, yenə də düşünsün, çünki Küveyt çempionatının nə qədər olsa da bizim zəifləmiş çempionatdan yüksək olmadığını mən düşünürəm. Həm iqlim şəraiti də burada çox rol oynayacaq. İdmançının hansı iqlimdə məşq eləməyi burada təsir edir. Yəni, hər dəfə Ağabala oradan gəlib milli ilə oynasa, mən inanmıram ki, onun adaptasiyası tez başa gəlsin. Burada ən az 2-3 gün, 4 gün vaxt lazım olacaq. Ona görə də bu detalları mənə elə gəlir ki, idmançı kimi düşünsün. Bəli, yəni istidən çıxıb soyuğa gəlmək bu çox böyük təsir edir futbolçunun əzələ sistemindən tut, oynaqlarına qədər. Ona görə də mən elə bilirəm ki, Ağabala peşəkar olaraq düşünəcək. Qazanc istəyirsə onun təbii haqqıdır, onun peşəkar haqqıdır hətta. Amma qazanc düşünmürsə, mən elə gəlir ki, açıq ölkə çempionatında da ona layiq olduğu qiyməti verə biləcək klublar var. Bəli, yerli xəbərlərimiz bu qədər. Bir qədər öncə, indi keçək ölkə kənarında bəli, xəbərlərə, xarici idman mediasında hansı